Olsun mu? Olsun. Oldu. Olsun dediz oldu. Vesselam. Bir de bakalım görək kimler koşulmayıb. Wow. Deməli, Həsən burada, Kenan burada, Nüvar burada, Cəmilə burada, Rüya burada. Kim yoxdur uşaqlar? Mən kimi görmürəm burada. Leyla'nın müəllim. Leyla'nı görmürəm. Hə, başqa? Ben de. Başka. Tamam. O zaman ben ekranımı paylaşıram. Your entire screen. Bu da benim ekranım. Görüntü var mı? Ben Bu var. ne? Süper. Demiştik ki birinci neyle başlayacak? Bu olimpiyata suallarıyla başlayacak. Onu gördüm ben olimpiyata suallarını sizin gruptan indirdim. Açtım. System Viewer. Ve dedik ki bunu kim izah edecek? Siz. Yani hara gider siz bacarsınızsa siz izah edirsiniz. Arada bacarmışsınızsa tabii ki ben izah edirəm. Ben bu dersi zapsi alıram bu arada. Zapsi başlatmışam. Çünkü sonra olabilsin ki kayıtmak istəyirsiniz ki sırf bu sual necə idi. Yani bunlar normal suallar değil de. Olimpiyada suallardı. Ona göre de kaydıp bakabilirsiniz. Ama bir şey diyeyim. Açık koymayacağım YouTube'a. Bağlı koyacağım, link atacağım. Ona göre de hiç kimden çekinmeden evvel derslerimize gelirse o cürde devam edelim. Yaxşı mı? Yani hiç kim görmeyecek, özünüz göreceğiz bize. Yaxşı? Yaşma. Oldu. O zaman başlayırız. İlk sualımızdan başlayalım. Birinci sual, ben de burada şey meşgale giyilerini açım. Fikir verirsiniz mi? Yani ben de serbestim yani hiçbir. Ne siz hemşer serbestsiz diyebilirsiniz tabii ki. Açılır, bir tane koy açılsın da. Ha, grupla da paralel işleyirik. Yine deyirik, hansı mesele ise yazmışsınızsa, hallelemişsinizsə grupa atsınız. Ben cevapları da grupa atmıştım. Oradan da bakabilirsiniz, götürebilirsiniz. Ve buyurun, birinci sualı kim izah eləmək istəyir? Yoxsa mənə saxlamışsınız? Müəllimdən baxdım, biri başa düşmədim. Başa düşmədim. Biri ümumiyyətlə başa düşüb həll edən var. Müəllim, mən bir hissənə gitmək istəyirəm ki, oradakı müəllim bizdə kalium Permanganatla. preqmanatla onun reaksiyasını istifadə edəcək. Tabii ki. Hə, ümumiyyətlə Qızdırma bunu reaksiyasını. yazan yoxdursa vaxt Qızdırma reaksiyasını. itirməyək. Nübar. Yazan yoxdursa vaxt itirməyək mən yazım. Yazan yoxdur. Okey, vəsə, gözəl. O zaman bunu mən apardım. Bu məndə. Bəli. Və məşğələ qeydlərimizin içinə bunu yerləşdirdik. İndi nə deyir bizə? Aha. Baxın, Nübarın da dediyi kimi bizə ilk öncə lazımdır bu reaksiyanın tənliyi. Bunlar. Yani şey götürək görək burada nə var? Bunu götürə bilərik də məncə. Bu çox böyükdür. Daha balacası var mı? Burada var. Gətirək. Shift Ctrl F1. İşte, belə daha yaxşıdır. Hə, indi buyurun. Deməli, kalium permanganatı qızdırırsınız. Bilirsiniz ki, kalium MnO4, yəni kalium permanganat. Uşaqlar, gecikmə var mı internetin sürətində? Hemen yazdığımız kimi geldi. Bəli. Və artıq mən 40 megabit sürətli internetlə təchiz olunduğum üçün bir də gecikmə söhbətimiz olmamalıdır. Ümid edirik. Kimdə gecikirsə öz problemidir. Yəni bizdə artıq problem yoxdur. Neyse, parçalayırıq bunu. Nə olur? Kalium 2 MnO4. Üstə gələk MnO2. Üstə gələk nə? O2. Bu tənliyi bilirdiniz mi? Okey. Bilirdiniz Hemen mi? internetten araştırdım. Kitabınızda da var idi. Kitabınızı Evet. okusaydınız orada da var idi yani. Hə, indi buyurun. Bunun əmsalları necə olacaq? Kim bunu əmsallaşdırar? Tez-tez. Fikirləşirlər hələ. Ben Al. bu formada değil mi? Fiso da Röya dedi. Birincinin qabağına 2 atırıq Fiso. Bununla da düzəlir. Neyse, keçək məsələyə. Deyir ki, 200 gram kalium permanganat qızdırıldıqda bərk maddənin kütləsi 8% azalıb. İndi bizə bir sual maraqlıdır. Baxın, burada bərkləri və qazları müəyyən edək. Bu kimdir? Bərk. Bu kimdir? Yenə nə? Bərk.
Bu kimdi? Bu da bərk. Çünki metal oksidləri hamısı nə haldadır? Bərk haldadır. Bu kimdi? Qaz. Qaz. Əslan, qazı tapdıq. Qaz buradadır. Deməli, kütlənin azalmasının səbəbkarı kimdir? Qazdır. Yəni, uçub gedən... Qaz. Bəli, məclisi tərk edən kim olub? Qaz olub. O zaman biz də düşürük aşağı və başlayırıq yazmağa. 8% azalıb, düzdürmü? 200 qramın 8%. Başlayaq. Yazaq ki, 200 vurulsun neçə faiz? 8. Neçə eləyir? 200-ün 8 faizi. 16. 16 olar. Hə, 100-ə bölünür, düzdür. 16 qram. Bu kimdir? Oksigendir. Aha, indi oksigen gətirib ara yazmalıyam. Oksigen üzərinə. Amma bir görün, mənə nəyi soruşur. Neçə faizi parçalanıb? İndi parçalanmayan miqdar da varsa, buraya yazacağım x qram. Buraya yazacağım oksigen üzərinə 16 qram. Düşdü aşağı. Buraya yazdıq. 10 ml-ni vermişsinizmi? Veriblər. 2 vurulsun. 158. Belə. Rea kalkulator qoyurdular mı içəri? Qoymadılar. Qoymadılar. Tamam. Normalde koymazlar. Çünkü bu riyaziyat olimpiyadası değil. Yani olimpiyada sualları o seviyede olmalıdır ki uşağın kalkulatoru ile bir işine yaramasın. Belə. Burada neçə idi? 32. İndi bunun cevabını da deyək. Oksijen 16, 7, 2. 2 ile 2. 7, 158 özü kalır məncə. Rahatsız mı? Siz de hesablayın. Bəli, 158 özü kalır. O zaman ümumi miqdar nə qədər idi? 200. 200 bizdə uyğundur nəyə? 100 faizə. Parçalanan yoxsa parçalanmayan? Parçalandığını. Bəli, o zaman parçalananı istəyir. 158 uyğundur nəyə? X faizə. Bəli, X də bərabərdir. Neçə oldu? 79. 79 və o da var. 79 faiz. Buyurun, sualınız varsa verin. Mənim. O da mən ki, kalium bunu qızdırıldıqda 5 maddənin kütləsi. Biz niyə onu qaz olaraq götürdük ki? Qazın kütləsi olaraq götürdük ki? Bax, 5 maddənin kütləsi niyə azalır? Çünki qaz uçur gedir, daha düzdür mü? Burada başqa qaz var mı? Yoxdur. Onu görür də onu götürürük. Məsələn, bir neçə qaz olsun mənim reaksiyada. O zaman hamısını toplam götürəcəksən. Bəli, nə qədər qaz varsa onları hamısını tapıb yığacaqsan bir yerə. Yaxşı. Mən toplamı qədər buxar ayrılır, qaz ayrılır. Necə? Həm toplanma qədər qaz ayrılır da onların qazan cəmləri. Yəni bizim reaksiyamızda bir dənə qaz var. Ola bilər ki, başqa bir reaksiyada 2 ya da 3 qaz ayrılsın. Bəli, yəni onların hamısı kütlədən aparırlar. Bəli, belə. Getdik. Buyurun. Heç olmasa 2-ni izah edeyim. Mən də biraz dincəlim. 2-ni izahını tapan olub mu? Yaxdı. Aa, ikini də tapmamısınız. Səsim gəlirmi? Aha, Nübar tapıb. Buyur, Nübar. Nübar, eşitmədim. Ha, buyur. O demək ki, həcmin azalması ilə gedən reaksiyanı göstərir. Mən biz dedik ki, yəni hər hansı bir maddənin azalması üçün hər hansı bir qaz lazımdır da. Ona görə də ki, orada hidrogen qazı var deyə N2-nin azaltılması üçün onda A variantı uyğun gəlir. N2 üstü, yəni 3 təşkil olur, 2 NH3. Cavab düzdür, amma izah yox. İzahı kim verər? Başqa cür izah olunmalıdır. Kimlər var? Mənim, mən dediyimi olanda. Bir dəqiqə, əlləri unutdunuz. Əl qaldırın. Əl qaldırın görək. Kim danışmaq istəyir, əl qaldırsın da. Uşaqlar, gözləyirəm. Yəni, xaos olmasın. Nə oldu?
Uşaqlar, bunu tapan yoxdur mu? Yəni, vaxtım gedir, birazdan da qonaqlarım gələcək, saxlayacağım dərsə. Biraz sürətlənək zəhmət olmasa. Bilirsiniz deyin, bilmirsiniz deyin ki, bilmirik, keçək. Mən bilən yoxdur deyəsən. Bilən yoxdur. Sən... Oh, okey, super. Mən izah edeyim bunu. Deməli, bir şey sual verim sizə. Reaksiya tənliyində əmsallar nəyin sayını göstərir? Molekulların Molların. maddelerden Molların, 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 bəli. Əgər əmsallar molların sayını göstərirsə, tənliyin sağ və sol tərəfində mollar saya bilərsinizmi? Saya bilərsiniz. Hər mol 22-14 litr isə həcmi də saya bilərsinizmi? Saya bilərsiniz. O zaman artıb azalmanı da tapa elementten bilərsinizmi? Buyurun. Mənim yenə hansında azsa o daha az gibi. Mən Buyur Röya. reaksiyası. Elini kaldırmışsan buyur Röya. Mən ikinci de həcmin azalması deyilsə A variantı. Çünkü N2'nin molu 1'dir ama gazın molu 3'dür deyə. Gazın molu bərk maddənin molundan büyük olduğu için Ya bunu izah düz değil. götürürük. Bak burada hamısı gazdı A variantında. Sen hacimler sayacaksan. Yani bu tapşırığı həll eləmək üçün sen iki şey bilməliydin da. Bir bilməliydin ki gaz nədir? İkinci de bilməliydin ki həcm mol sayını bildirir. Bu iki şeyi biləndə, bunları birləşdirəndə sual həll olunur. İndi Həsən'i eşidək. Həsən buyur. Mən burada indi 22 tam 14 litrlə işimizi həcmi tapmaq üçün. Bax yenə deyirəm, tənliyin sağında və solunda həmin ədədlər, yəni mollardır, əmsallar. 22-14-də həmişə vurulurlar. Və deməli o 22-14 sağda və solda nə edir? İxtisar gedir. Deməli heç onu vurmasaz belə olar. Mən ona görə həmişə demişəm ki, J-Lussac qanununa görə qazlarla işləyirsinizsə, yəni reaksiyaya girən və alınan maddənizin hər ikisi qazdırsa, bu zaman əmsal qazın həcmi kimi götürülə bilir. Yəni, misal üçün, burada N2-nin qarşısında bir əmsal varsa, buna 1 mol N2 və ya 1 litr N2 və ya 1 kub metr N2 və ya 1 kub santimetr N2 hər şey deyə bilərsiniz. Çünki qazdır da o. Yəni, həcmlə mol direkt relationdadır. Yəni, əlaqədədir. Yəni, düsturda bir-biri ilə birbaşa əlaqələri var bunların. Onu keçən və göstərmişdim. O zaman azot bir həcmdir, hidrogen üç həcmdir. Bax, həcm deyirəm, ama fikir ver, sözümə fikir ver, həcm. Niyə həcm? Çünki bu həcm hər şey ola bilər. Litr olar, kub metr olar, mol olar, hər şey olar. Hə, buyurun. Onda cavabımız niyə A-dır? Bir də bir nəfər izah eləsin, qutaraq. Yaxşı, siz izah eləyə bilmədiniz, mən izah eləyim. Yenə, Mənim hə, deyin var. çünkü A variantında olan mol sayı onun həcmin böyüdüyünü gösterir. Yox. Çünki A variantında N2 bir həcmdə, H2 3 həcmdə, reaksiyanın bu tərəfində 4 həcm var cəmi. Reaksiyanın digər tərəfində yalnız amoniak var və o da 2 həcm tutur. Deməli, reaksiya baş verəndə həcm 4-dən düşür nəyə? 2-yə. Bu qədər sadə. Axı D Yani variantında iki dənə mol sayı var, ama alınanda da bir olur. Ay, sağ ol. Gözəl sual. Orada Bitirdim bərk mən. maddə, orada bərk maddə məsələsi var axı. Kalsiyum necədir? Bərk maddədir. Kalsiyum sulfid necədir? O da bərkdir. Biz bərkləri nəzərə almırıq axı. Biz ancaq nə ilə işləyirik? Gaz Qazla. gazlarını. Bərkin həcmi sıfır qəbul olunur. Bunu unutmayın. Yəni bərk şarı doldurmadığı üçün belə başa düşək də onun həcmi də nə qəbul olunur? Sıfır. Sıfır. Bu qədər sadə. Sonra 3-ü tapan olub mu? O qəşəng. Kenan, buyur sən eşdək. Atmış. Burada Qrupa demeli deyir atmışsan. ki Kenan, Kenan. C Ay Kenan, qrupa atmışsan, qrupa. ben Qrupa atmışsan. grupa yok mənim atım. At, at, at oradan izah elə. Mən də açım buradan, hamı görsün. Yaxşı mənim dəqiqə. Tamam.
Çox ləngiş deyirsiniz, ha, çox. Dedim bayaqdan hazırlayın şeyləri. Atın qrupa, baxın. Aha, Cəmil atdı qrupa, bir dənə bunu yendirək. At, sən də at, tez ol. Atmadın. Yaxşı, biz Cəmiləni... Hə, gəldi. Bu nə da? Bu nə hal? Mən seçmə üsulu ilə eləmişəm. Yox, onda Cəmiləni işləyəcək. Cəmilə, məsələ səndədir. Bir dənə ekrana verim başda. Deməli, download, hani? Burada. Buyur Cəmilə, sual ekrandadır. Bir dənə fırladaq bunu. Buyur, izah elə. Sual görmürüm. Hə, sual sual sizdə yoxdur. Yaxşı, sual da görək birinci ya da sual görək böründə də həlli görək belə. Hə, buyur. Sual yaxınlaşım. Hə, buyur. Burada müəllim bizə maddə verilir. Müəllim biz burada maddənin x və y-ı tapmalıyıq. Burada bizə həcm nisbətini verir. Müəllim tərkibində M karbon bölünsün, MH nisbəti verilib. Bir şey kömək edeyim. Cəmilə, bir şey deyim. O həcm nisbəti deyil. Əgər M-ləri görürsənsə, kiçik M-ləri, bu kütlə nisbətidir. Kütlə nisbəti. Hə, buyurun de. Burada da onların molar kütləsi 56 qrama bərabərdir. Burada mən yazmışam 6x üstə gəlsin x bərabərdir 56-ya. Buradan biz x-i tapırıq, x bərabər olur 8-ə. Burada da deməli, bunları da vururuq öz rəqəmlərinə, yəni 8-i vururuq, 6-ya olur 48, 8-i 1-ə vururuq, alınır 8. Deməli, karbondan 48 qram, hidrogendən isə 8 qram götürülüb. Burada da karbonun kütləsini də biz bilirik 12 qramdır. 48-i 12-yə bölüb, alırıq 4, deməli, x bərabərdir 4-ə. 8-i də hidrogenin kütləsi də 1 qram olduğu üçün 8-i də 1-ə bölüb alırıq 8. Burada da y-ı da bərabər olur 8-ə. X üstə gəldi y-ı da bərabər olur 12. Bunun başqa bir yolda var idi. Baxın, biz bunu adətən necə həll edirdik? Bu nisbətləri birbaşa nəyə bölürdük? Kim deyər? Onların kütləsinə. Kütləsinə, doğru. Yəni 6 bölü 12 2 nöqtə qoyurduq arada. 2 dənə kəsir yazırdıq da, yadınızdadır. Bəli, 1 bölünsün 1. O 2 kəsiri həll edirdi, indeks tapırdıq. O yolla gedən olubmu? Olmuyub. Gördüm, olmuyub. Hamınız başqa yollarını eləmişsiniz, amma yəni eləmişsiniz. Yəni ki, sözüm yoxdur. Ona görə sözüm yoxdur. Amma mənim dediyim üsulundan olmayıb, problem deyil. Necə istəyirsinizsə, elə. Necə axıranid? Getdik, mənim elədiyim üsula aid çoxlu nümunə var orada məşğələ qeydlərində. İstəsəz oradan açıb baxa bilərsiniz ki, o tapışıqlar necə həll olunur. Amma bu yazdığınızda problem deyil, yəni ki, məqbul üsuldur. Növbəti sual gəldi, əllər indidən qalxıb 4-cü sual üçün. Kimlər var orada? Deməli, gəlin asan sual olduğu üçün sözü verək Nübara. Buyur, Nübar. Mənim siz məsəz atdınız. Yox, yox, yox. Qətiyyən, elə bir fikrim yoxdur. Qorxuram, sabah yox, bir gün liseyə dərsə gəlmək var. Buyur. Mən deməli ki, qarşı A hər hansı bir maddədir. Onun üstünə su gəldiyi protonlarla. Deməli, bu heterogen qarşıdır, o indidən bilək. Yəni, bir maddədir ki, bu suyun qarşında durutman əmələ gəlir. Deməli, bu qarşıma heterogen qarşımadır. B ilə su birləşəndə disiplin ayrılır. Deməli, bu homogen qarşıdır. Yəni, B hansı bir maddədirsə, o su maye olmalıdır. Çünki disiplin suyu temperaturları fərqli olan maddələrin ayrılmasına yaranır. Az və maddələri üçün ümumi olanları müəyyən edin. Suda həll olur. Xeyr, mənim. Çünki biri homogendir, biri heterogen. Birinci heterogen, ikinci homogendir. Adi şəraitdə maye halındadır. Bəli, mənim, hər ikisi maye halındadır. Su ilə heterogen qarşıq əmələ gətirir, hər ikisi yox. Çünki birinci heterogendir, ikincisi homogendir. Buna görə də ki, cavabımız yalnız 2, yəni B variant. Sözü olan var mı? Bəli, sözü olan da yoxdur. Təşəkkür edirik.
Beşinci sualı. Mənim zəhmət olmasa siz başa salın da mənim. Çünki biz həmişə elektron məsələlərin üstündən keçirik. Və artıq qalmış. 5 problemdir onda. İzah lazımdır 5'e. Yoxsa yazan var. Mənim deyim. Buyur. Ha, atmışsan. Tamam, bir dənə qrupa baxaq. Baxdıq. Rüyan həllini yükləyək. Download. Və açaq. Aha. Bu məsələ, daha doğrusu bu məsələ, bu da onun həlli. Gəlin Rüyadan izahı istəyək. Buyur Rüya. Neynəmsən? Mənim orada 49 sərt şivəsində 59'dur. Mənim deyək ki, X-in proton sayı, Y-in proton sayının 1% çox olarsa X-in proton sayını müəyyən edin. Burada birinci X-in birləşməsində o 4'ün elektron sayını tapanda biz 8'i vururuq 4'e 32, 32'nin üstündə mənfi deyil, üstündə bir gəri 33. X üstə gəlsin 33, üstə gəlsin Y. İndi o 3'ün elektron sayını tapanda 8'i vururuq 3'ə 24. Mənfi 2 de deyil, bunun üstündə 24'ün üstündə 2 gəri, yeri 26. Y üstə gəlsin 26. Bunların cəmi toplam 92'dir. Onda bizə məlumdur ki, x üstə gəlsin, y bərabər 92 çıxılsın 59. X plus y bərabər də 33. Deməli, əgər x-in proton sayı, y-in proton sayından 1 vay çoxdursa, x bərabərdir y üstə gəlsin 1. Həm də x üstə gəlsin, y bərabər də 33-dürsə, mən burada sistem yolu ilə getmişəm. Y-i keçirmişəm, o bir tərəfə x çıxılsın, y bərabərdir 1-ə, x üstə gəlsin, y bərabərdir 33-ə. Deməli, burada y-lər 1-i mənfi, 1-i müsbət deyil, ixtisar gedir. Qalır 2x bərabərdir 34-ə, x də bərabərdir 17-ə. Sənə hal aldı. Aferin. Amin. Buyur. Uşaqlar, bu arada atomun tərkibi ilə bağlı hesablamalar videosunu attım qrupa. Bu məsələni kökündən həll eləmək istəyənlər varsa, ki bir də atomun tərkibi ilə bağlı problemimiz olmasın, o videoya bir zəhmət baxar. Düzdür, orada keçmədiyi şeylər də olacaq. Çünki o 8'lərin videosu dərsində biraz ağırdır. Amma indi sizin səviyyəni tam şəkildə bağlayacaq da. Yəni, sizin əlavə heç bir sualınız qalmayacaq o videodan sonra. Atmışam qrupa. Gözəl. O zaman biz irəliyirik. Keçirik bu tərəfə. Burada bizi gözləyir. Məsələ nömrə. Əllər görmürəm. Aha, əllər qalxdı. Rəyada var. Sonra nüvar var. 6-cı məsələ üçün. Yoxdur. Həsən var. Buyur Həsən. Həsən getdi. Yaxşı. Onda Röyəyə söz verək. Yenə. Amma mən gitməmişəm. Mən səsim yerəkdir. Buyur, buyur. Venn diaqramına uyğun olan ifadələri göstərin. 1. 1-də 1 neft 1-dir, su 3-dür. İkisi də orta, iki isə ortalıqdır. Onların ikisinə də aid olandır. 1 1 maye aldadır. Bu suya aiddir, maye aldı olan. Sabit fiziki xassələrə malikdir. Bu 3-ə aiddir, yəni suya aiddir bu da. 3 qarışıqdır. Qarışıq bu neftə aiddir 1-ə. 4-də də saxmatdadır, bu suya aiddir. Cavab da C variantı oldu. Mən sual verə bilərəm. Mən bu sualı birinci Həsənə verim, sonra sən onu mənə verərsən o sualı. Həsən, maya halında olmağı niyə neftə aid eləmədin? Mənim su da ondan daha da maya halda deyil. Neft görmüsən ümumiyyətlə. Benzin kimi bir şeydir. Aysa, benzin kimi bir şeydir. Hə, qaradır prosto, tünt qara. O zaman nə olur? İkisi də nə haldadır onda? İkisi də maya hal. Onda cavabı bir də düzəliş elə. Onda maya gedir ortaya. Elə variant var məlim. Maya gedir ortaya. Məlim C variant. Məlim C variant. C variant dedi. Prosum mən sənə səhv izahlədim. Valiyyət C, maya gedir ortaya, bir ora, aha, 3-ü bu yana vermişik, 3 nədir? Qarışıqdır, doğru. Bir sonra 2 ilə 4-ü də bu yana vermişik, 2 ilə 4-də nə var? Sabit fiziki xassəyə malikdir, sudur, düzdür və saf haldadır, o da sudur, o da düz izah edib, daha nə problem var ki?
Məndə məncə var. Hə, prosto çoğun bir dən demədiyi neftin maya olmağı idi. Buyurun, var. Müəllim, o da deyir ki, sabit fiziki xassələr malikdir. Fiziki xassələrdə həm də rəngi var da, yəni fiziki xassələr, əsas bir maddənin rəngi də daxil. Suyun rəngi yoxdur axı. O necə olur ki, sabit fiziki xassələ malik olur? Sadəcə rəng deyil. Yox, rəngi yoxdur ifadəsi yoxdur axı. Ona şəffaf deyirlər. Əslində şəffaf da kimyada bir rəng sayılır. Yəni düzdür, fiziki olaraq o rəng deyil, amma kimyada rənglərdən danışanda şəffaf ifadəsi işlədilir. Yəni biz başa düşürük ki, bunun rəngi yoxdur. Yəni biz kimyada ona şəffaf deyirik. Başdım mən. Getdik 6-ya. 6-da kim var? Bir də baxım görüm burada mənə. Həllini atdım müəllim qrupa. A, uca atmısan. Tamam, endirdik. Donlat. Buyur, sənindir məsələ, bu həlli, bu da özü. Buyur, Rüya. Bəlməm, burada deyir ki, A'nın formulu x2, y olarsa, b və c'nin formulunu müəyyən edin. Əgər x2-nin kütləsi 14-ə bərabərdirsə, biz orada x-i 7 alacaq. Y-də 1 olduğu üçün y 8 olacaq. Bindi, b-ni tapanda birinci 3,5 bölünsün 8-də bunların kütlə nisbəti. İndi biz bunu mola 1 moluna gətirmək üçün hər ikisini 2-yə vururuq. 7 bölünsün 6. Onda olur x bölünsün y 2. Deməli B-nin formulu x y 2 olur. C-də də isə C 7-dir. X-in kütləsi 7-dir, y-nin kütləsi 8-dirsə hər ikisinin indeksi 1 olacaq. X y, yəni B variantı. C-yə necə qərar verdin? Yəni nəyə əsasən təyin elədin ki, indeksləri 1 olmalıdır? Çünki müəllim x-in kütləsi 7 oldu. Çünki A-da deyir ki, x 2 y olarsa, burada x2-nin kütləsi 14-dürsə, x-in kütləsi 7-dir. Y-in onsuz da A-nın formulunda y-in indeksi yoxdur. Kütləsi də 8-dir. Onda y-in kütləsi də 8-dir. C-də də x-in kütləsi 7 verib, y-in kütləsi 8. Ona görə də indeks olmur. Möhtəşəm. Mən bayaq A-nın formulunu aşağıdan oxumadım. Ona görə o sualı sənə verdim. A-nın formulunu veribmiş. Ona fikir vermirəm. Hə, onun formulunu veribsə, vəsə, çox gözəl izah elədin. Qəşəngkarlı idi. Möhtəşəm. Hələ ki, Cəmilə ilə Röya məni çox təcrübləndirirlər. Yəni, düşüncə tərzinə görə. İndi görək, sonra başqa əcdahalar da kəşf eləyəcək ya yox. Amma hələlik bizim sual yiyən əcdahalarımızın sayı 2 nəfərdir. İndi davam eləyək. 8-ci sualla bağlı əlləri görmək istəyirəm. Təşəkkür edirik. Yenə rüya. Başqa var mı? Düşünmüsünüz mü? Baxaq görək. Yoxdur. Təkcə rüyadır. İonlardır yəqin ki, problem oldu. Nübar buyur. İşləyək. Hə. Mən deyəcə burada B-di. Vallahi mən də düşünürəm ki, futbolda komandalardan biri həmişə qalib gəlir. İzah elə. Mən də düşünürəm ki, oyunda komandalardan biri həmişə qalib gəlir. Bu da istəməli. İndi buyur, izah var mı? Nübar. Yoxdur. Yoxdur. Onda buyuraq. Röyanı işləyir, Röya buyur. Məndə ki, ion x üstü müsbət 2-dirsə, elektron sayı L, proton sayı 12-dirsə, burada biz müsbət olduğu üçün proton sayından onun yükünü çıxırıq, yəni 12-dən 2 çıxırıq eləyir, elektron sayı 10. Yəni A-nı alırıq biz burada 10. Deməli, Y-in üstündə N veriblər. Y-in üstündə N proton sayı 7-dirsə, A-da 10 olmalıdır. Biz burada onda -3, yəni D variantını götürməliyik ki, burada 7-nin üstünə 3 gələndə 10 eləsin. Super. Məni yenə təcrübləndirirsən, qəşəng. İzah gözəldir. Sualınız var? Təşəkkür. Gözəl izah və gəldik bura. 9 var. Ya da indi rüyanı yormayacağım bu dəfə. Alınmasa özüm izah edəcəm. 9 haqqında fikir var mı? Mənim attım qrupa əldin. Attın, baxım. Ha, gördüm 9-un həllini. Atanda deyin, çünki hər dəfə açıb bura baxmıram. Ona görə atın, sonra deyin.
Buyur Cəmilə, 9 səndə və bunu bir dənə fırlatmalıyam. Bir dəqiqə görüm, bunu nətə fırladı o zaman. Hə, buradadır. Bu fırlatmanın kodu nədir? Deməli, alt, kontrol, alt. Belə fırlanacaq da bu. Deməli, kontrol, alt bu tərəfə. Hə, buyur. A mol CO2 və B mol N2-dən ibarət qaz qarşılığının orta molekul kütləsinə qram bölünsün mol müəyyən edin. Yəni biz burada CO2-nin kütləsi 28-dir, deyilmi? 28-i vururuq A-ya, üstə gəlinsin. N2-nin də kütləsi 28 olduğuna görə 28-i də vururuq B-yə. Sonra bölünsün onların mollarının cəmi. A üstə gəl B-yə. Bu bizim M ortamızdır. Biz də buradan 28-i mötərizə xaricinə çıxartırıq. Yəni ikisində də olduğuna görə 28-i mötərizə xaricinə çıxartanda 28 vurulsun mötəriz içində A üstə gəl B bölünsün A üstə gəl B. Mən burada A üstə gəl B-lər ixtisar olunur. Cavab qalır 28. Super. Bax bu həldir. Bu artıq riyaziyyatla kimyanın görüşəndə nələrə qadir olduğunu göstərən bir həldir. Gözəl. Həsən, eşidirsən məni? Əlimə. Bilsən, sənin o başındakı potensial bu uşaqların ikisindən də çoxdur. Prosto sən tənbəlliyin daşını atıb oxumağa başlasan, bu məsələlərin hamısını tıqır-tıqır yiyərsən. Bir bax yaxşı arada kitablara. Mənim bizim başımız pisdir ki. Yo, yo, hamın başı möhtəşəmdir. Prosto mən Həsəni 6-cı sinifdən kodlaşdırmadan tanıyıram. O uşaq başqa bir şeydir. Sadəcə o uşaq biraz belə belə deyə astagər uşaqdır. Yəni həyat onun üçün relaxdır, superdir. O bir dənə o potensialı ortaya qoysa, vəsə biz hamımız yığılıb gedəcəyik burada. Buyurun. 10. 10-cu sualla bağlı. Əllər 10-cu sual üçün qalxıb. Həsən buyur. 10-cu sual səndə. Mənim biz qrup attıq. Cəmilənlə. Yox, indi şifayı izah eləmək olar da bunu məncə. Həsən de görüm şifayı. Mən 2x üstədə 5x2 yazılıb başda, maddələrdə. Digər tərəfdə isə, ya alınanda isə 4CO2 yazılıb. Buna baxaraq C-nin 4 olduğunu görürük. 2 C2 olmalıdır. C-dən 2 dənə olmalıdır ki, 2-yə vuranda digər tərəfdə 4 olsun, əmsallaşdırma düzgün olsun. H-dan isə digər tərəfdə 4 olur. 4 olması üçün də burada 4 olmalıdır. Buna görə 2H2 də olmalıdır. Cavab alınır. C2H2. Doğru. Super. Mənim maraqlı gəlir ki, Cəmi niyə bu qədər uzatıb onu? Yəni məsələsinə belə gözücü baxıb çox uzandı məsələsinə Cəmi. Yaxşı, vaxtım olsaydı Cəmilənin məsələsini burada ekrana açıb baxardım, amma birazdan qonağım zəng eləyəcək ki, mən qapıdayam. Ona görə də mən biraz sürətlənirəm. Cəmilənin həllinə qrupda baxarıq, yaxşı mı? Amma Həsənin həlli bizi qane eləyirmi? Başa düşdüyümü hamımız? Bən. Gözəl. 11-i böyük ehtimal ki, mənə saxlamısınız. Bəli. Hamı mənə saxlayır. Tamam, o zaman getdik. 11 mənim. Neçə sual var burada kimya? 25. Yarısına gəlmişik. Yox. Hələ çatmamışıq yarısına. Hə. Bu burada, bu da cəmini götürüm. Bu da burada. İndi görək bu məsələ bizə nə problem yaratmağa çalışır. Deyir ki, magnezyum karbonatın ağzı açıq qabda közərdilməsi. Tamam, tənliyi vermişsiniz, biz də yazaq. Olar mı ki, yazasan? Magnezyum karbonat olur buradan. Magnezyum oksid üstə gəl nə? CO2. Gözəl. Əgər bu belədirsə, əmsal da yoxdur. Çünki belə baxırıq, görürük, əmsallıq bir şey yoxdur burada. Buna boşluqlarını qoyaq, hə. Ağzı açıq qabda közərdilməsindən 5 maddənin kütləsinin zamanla asılı qrafiki verilib, magnezyum karbonatın 75% parçalandığını nəzərə alaraq, reaksiyadan sonra 5 qalıqın kütləsini tapın. İndi fikir verin, orada bir incə məqam var, gəlin o incə məqamı qrafikdən sizə göstərim. Bu deyir ki, qiymət əvvəl x idi, sonra olub x çıxılsın 11, düzdür mü? Fikir verirsiniz, x çıxılsın 11. O zaman siz əgər
X çıxılsın 11 ilə X'in fərqinə baxsanız, görərsiniz ki, burada fərq nə qədərdir? 11. 11. Doğru. Və karbonatın 75% parçalanıb. Bu zaman mənə deyin görün, bu 75%. 75%. Burada sizə hansı rəqəmlərlə ifadə olunacaq? 11-in özü ilə mi, yoxsa başqa bir şey mi var? Mən tənasub görürüm. Yox, tənasubdan daha vacib bir şey var. Yani istəyirəm onu görəsiniz. Çünki onu gördünüz, qalanını daha özünüz çözmüş kimi olacaqsınız. Baxın, bura fikir verin. Bir dənə izaha baxın. Diqqətlə qulaq asın bura. Deyir, magnezyum karbonat ağzı açıq qabda közərdilir. Yəni, birinci məsələ oldu ki, qabın ağzı açıqdırsa, deməli, kimsə çıxır. Düzü mü? Çıxan kimdir? CO2. CO2. O zaman bu 11 gram kimindir? CO2-nin mənim. Çünki o X-dən X11 çıxır. Vəsə, CO2. 11. O zaman 11 gram gedibsə, bu 11 gramı tənlikdə kimin üstünə yaza bilərəm? CO2-nin. CO2-nin. Yazdım 11 gram. Və burada hər ikisini tapa bilərəm. Da sadəcə mən istəyirəm ki, ilkini tapım. Çünki sonda mənə deyir ki, nəzərə alaraq, sonda 5 qalığın kütləsini hesablayın. Çünki hələ parçalanma da faizləndir. Tam parçalanmayıb da. Onu da gərək nəzərə alalım. Ona görə X-i bura yazıram. X gram. Yazdım bura. İndi düşdü aşağı. Bunların altına uyğun miqdarlarını yazaq. Bura 100 olmalıdır. Səhv etmirəmsə bu 100-dür. Bura isə 44 olmalıdır. Bu da 44. 44 ilə 11 ixtisar geçsə bizdə qalar 4. Düzmü? 4-ü də 100-də 4-də bölsə eləyər nə? 25. Bəli. Buradan da alırıq ki, deməli, x-imiz bərabərdir, 25 nə qram. 25. Bu kimi miqdarıdır? Magnezyum, deməli, CO3-ün. Bu magnezyum karbonatı miqdarıdır. Gözəl. İndi bizə nə deyir? Deyir ki, bunun 75% parçalanıb. Bu parçalanan miqdardır da, düzdür mü? Bax, burada yazaq ki, parçalanan. Parçalanandırsa əgər bu, 75% budur da onda. Onda deyək ki... 25% qalır. Deyirik ki, 75% bizdə uyğundursa, deməli, 25 qrama, 25 qrama, bizdən qalanı istəyir. Yoxsa? Qalığın istəyir, bəh qalığın kütləsini hesablayın. Hə, parçalanmayanda neçə faizi parçalanmayıb, 25 parçalanmayıb, düzdür mü? Burada yazaq ki, 25% də olsun neçə qrama, yazaq x. Qrama. Buradan x-i tapın, hələ məsələ bitməyib. 75. Yox, çox oldu ki. Yox. Çox olar, çox olar. Yox. 25 ilə 75 ixtisar gedir. Burada qalır 1, yuxarıda qalır 3. 40 milimetr çatmam, 8.3. Nə edə, 8.3? 8.3-də 1. Bir dəqiqə. 8.5 aldım mən. 4. Mən 3-lər 4. Başa düşdüm ama bu şeyə düşməməli idi axı, kəsə düşməməli idi. Onda bu yol kəsə düşürsə. Magnezyum CO3-ün axı kütləsi 84-dür. 100 deyil mi o? 100 de axı. Uşaqlar 100 deyil mi? Magnezyum karbonatının kütləsi 100 de axı. Mən onu elə xatırlayıram. Bir dəqiqə görüm. Bir dən Google-a baxaq. Molar mı? 24-də gəlsin, 12-də gəlsin, 48-də. Bir dəqiqə, mən baxıram. Molar məhz magnezyum CO3. Aa, 84-dürmüş. Mən o nətər səhv xatırlayıram. Mən 84-dürəm. Hesablatdırmadım sizə də. Elə bildim, düz xatırlayıram. Kalsium karbonatla qarışdırdım bunu. 84 və burada da ki, məsələdə nə dəyişir? Onda 21 olur. 21 olur, bəli. O zaman bu da dəyişir. Bu nə olur? 75% 21 gram yazıldı. Hə, 21 gram, hə, onu da dəyişəcəm. Fikir vermirəm ona. 21 gram, hə. Buradan x-imiz nə çıxır? 7. Hə, bu olar. Bu oldu nə? 7 gram. Bu nədir? Parçalanmamış. Parçalanmamış. Şurada, burada. Aha. İndi bir sıkıntı var. Sıkıntı bizsiz nədir? Bu... bərk-bərk maya yazırdıq, bayaq yadınızdadır.
Burada kalsiyum, magnezyum karbonat 5'di, magnezyum oksit 5'di, karbon gazı qazdır. Deməli burada bir 5 də var. Çünki 5 qalığın kütləsini deyir axı mənə. O zaman baxın, 5 qalıq nəyə bərabərdir? Mən bunu burada yazıram. Bax, 5 qalıq bərabərdir magnezyum deməli CO3 üstə gələk nə? Magnezyum oksit. Bu da sizin 5 qalığınız. Burada bunu bilirsiniz. Bax, bunu bilirsiniz. BG yazaq buna 5 qalıq. Bərabərdir qoyaq bir dənə də. Bunu tapmısınız. Nə tapmısınız? 7 qram. Amma nəyi tapmamısınız hələ? Bunu tapmamısınız. Fikir verirsiniz. O zaman keçək bunu da hesablayaq. Bunu haradan hesablayacaq? Tənliyin üzərinə. Hər iki tərəfdə hesablaya bilərik. Yəni 11 qramdan da istifadə edib tapa bilərik. Bu tərəfdən də tapdığımız x-dan da hesablayıb tapa bilərik. Başa düşürsüz? Yəni eyni şey olur. O zaman elə mən bu tərəfdən tapım. Yazaq bura y qram. Və bunu da altına yazaq. Magnezyum neçədir? 24-dür. Oksigen də 16-dır. 24-dən 16 neçə eləyir? 40. Bu da 40. Bəli. Bu da oldu 40 qram. İndi bunu da hesablayın, deyin mənə. Y. Bəli, bərabərdir 10. Bunu da belə yazdım ki, yəni sonra baxanda biləsiniz ki, bu Y hardan çıxıb. Y bərabərdir, deməli 10. Gözəl. O zaman bunu da toplasaq, burada araya bir dənə üstə gəl işarəsi qoysaq, Y-in də yanına belə bir mötərizə qoysaq ki, qatışmasın ona. Və olacaq ki, deməli BG-miz də bərabər olacaq 17. İndi suallarınızı verin. Ver, sual ver, işdir. Məlim, orta fərq 11 niyə alındı? Hardan alındı? Fərq 11, aha. Bax, bu çıxım məsələsidir. İstəyirsiniz çıxımın videolarında, keçəcəyə əslində tərəsdirmirəm, yaxşı atmıram qrupa. Çıxımı keçəcəyik sizdən, bir də ətraflı, qəşək-qəşək. Onu biləcəksiniz. Bu çıxım məsələsi belədir ki, çıxımda reaksiya tam getmir. Yəni, sən gözləyirsən ki, qabdakı bütün maddə sərf olunsun, amma sərf olunmur. Yəni, müəyyən səbəblərdən reaksiya bir yerdə dayanır. O da niyə dayanır? Bunun da izahı var. Əgər reaksiya hissəciklərinin toqquşmasıdırsa, o zaman bir an gəlib çatır ki, hissəciklər toqquşmaq üçün bir-birlərini tapa bilmirlər. Yəni, o qədər toqquşmuş hissəcik yığışır ki, toqquşmaq istəyən hissəciklər bir-birini axtarıb tapa bilmir. Onu görə də reaksiya başlayır neynəməyə? Dayanmağa. Və o olur çıxım. Başqa sual varsa? Yoxdur. Keçək ondan. Hə, buyur. Orada... Məsələn, biz x çıxılsın, fərq 11 tapdıq da. Bəs orada temperaturu qaldırsa da, onda nə olacaq? Məsələn, x yuxarısına x plus 11. Onda nə olacaq? Onda necə? Hesabı məyən olacaq? Valla, olacaq, olmayacaq, o bu dəqiqə müzakirə olunmur. Əslində, yetərincə qızdırsa, hamısını parçalaya bilər. O mənim işim deyil də bu dəqiqə. Məsələ onu demir axı. Məsələ deyir ki, bu dəqiqə belədir. Yəni, biz o olacaqlarla niyə başımızı yoraq ki? Olacaq nə qədər varsa olmayacaq da. Zərər axı başqa bir yerdə. Necə? Gəlin dəfə mən başqa bir yerdə çıxa bilər axı. Aa, başqa bir yerdə çıxana qədər siz çıxımı öyrənmiş olacaqsınız. Narahat olmayın. Yəni, çıxımı həll eləmiş olacaq sizlə. Belə, növbəti məsələmizə baxaq. 12-ci məsələ hardadır? Gözəl məsələdir. Başqa əl yoxdur. Yox, Nübar var. Qrupa attım mən. Nübar, yazılıdır mı, yoxsa şifahidir mi? Mənim yazılı da var, şifahidir. Yazılı at qrupa, onu da oradan izah edək. Mən atmışam. Bildim, mən sadəcə istəmirəm, da yorulasın. Biz hamımıza söz verək, hamı işləsin. Məntiqi necə getdi bunun uşaqlar, məntiqi? Baxmamışsın yəqin ki, bu dəfə. Aha, atdı, baxaq. Nübar, donlat, vuraq. Mənim, yenə məntiqin suallarını bir də baxıram. Yenə vizadan suallarını qoyublar əmərimə. Qardaşım heç vizadan keçmişdi. Onun suallardır. Da indi... Bir də orada mən... Bu, Azərbaycanda məntiqin palajeniyasına lütfə baxır da.
Buyurun. Buyurun var. Diyeyim. Deyir ki, reaksiya verilib bizə bəsit maddənin yanma istiliyini, kilocal bölünsün molunu işləyir. Mürəkkəb maddənin əmələ gəlmə istiliyini, kilocal bölünsün molunu işləyir. Bəsit maddənin əmələ gəlmə istiliyir. Bu da bəsit maddəmizin kütlə, bəsit maddəmiz fosfordur. Ona görə də ki, 3010-u bölürük 4-də, yəni onun mol sayına. Alır burada da 752,5. Bunu tapdıq. Mürəkkəb maddənin əmələ gəlmə istiliyi. Orada da mürəkkəb maddə 2 fosfor 2 O5-dir. Onun da ki, mol sayı 2-dir. Ona görə də ki, 1010-u, 3010-u bölür 2-yə. Orada da çıxır 1505. Cavab D variantı. Çox. Yəni ki, burada bir şeyi yada salıram ki, əmələ gəlmə istiliyi, yanma istiliyini tapmaq üçün əmsalı neynirdik? Bölürdük. Deyirdik ki, Q əmələ gəlmə və ya Q yanma bərabərdir. Q bölünsün nə? Əmsal. Yadınızdadır o hissə. Hə, dərsdə demişdik onu. Mən də o hissədən getmişəm. Mənim dediyiniz yadımda qalmışdı, o hissədən getdim. Gözəl. Təşəkkür edirik. Bu məsələ də belə getdi və biz çıxırıq 13-ə. Deyirlər, 13 yaxşı rəqəm deyil. Görək, 13-ə nə eləmirsiniz? Çətindir mi 13? Yazan var. Mən attım qrupa. Attım üçə bir dənə baxım qrupa. Download deyək. Bu nə deyir? Niyə saxlanır? Tamam. Bunu bir dənə döndəşi necə idi? Shift Control bu tərəf. Hə. Buyur, səndəyik, eşidirik. Bir dənə bunu çəkəcəm mən. Hə. Buyur. Mən burada məsələ görmür. Ham da görmür şuralar. Mənim şəkil var. Yo, bu sənin şəkil... Ay, I'm sorry. Başqa məsələni çəkib atmışam, ey. Bu deyilmi? Cəmilə, neçə məsələ atmışsan sən qrupa? Axırıncı atdığın odur da, mən də onu açmışam. O deyilmi? Mən 13-cü misaldı. 13-dü. Hə, bir dəqiqə, 13-dən əvvəl də atmışsan, onu fikir vermədimi? 9-u. Hə, mən indi anladım. Mənə bugün nə olub? Həlli buradadır, şey burada deyil. Hə, izah, şərti burada deyil. Tamam, buyur. Həlləm. Buyur, buyur. Mən də atdım, müəllim, belə həllədim. Buyur, eşidək Cəmiləni. Cəmilə, buyur. 13. 2H2O üstə gəlsin, O2 bərabər deyil. 2H2O üstə gəlsin, 572 kilocol. Mən burada biz tənasüb üsulundan istifadə edə bilərik. 2 vurulsun, yəni 18, H2O-nun kütləsi 572 kilocolla bərabərdirsə, 143 kilocol neçə qram suya bərabərdir? Mən biz də bu tənliyə həlləyəndə cavab 9-C variantı. Super. Gözəl izah və keçdik, deməli, burada 14-cüyə. Əlləri görüm 14-lə bağlı. 14 üçün əlləri görüm. Nübar var. Nübar, buyur. Mənim burada deyin ki, sinpsi gəlsin H-xlor reaksiyası və natriumsi gəlsin H-xlor reaksiyası. Bir doğru ifadənə müəyyən edin. İndi mən bundan açılışda belə olur ki, sinpsi gəlsin H-xlor bərabərdir. Sin xlor üstə gəlsin H2. Natrium üstə gəlsin H2 oldu da ki, natrium OH üstə gəlsin H2. Doğru. Birincisində əvəz etmə reaksiyalardır. Bu düzdür. Birincisində sin xlor əvəz edir. Digərində isə natrium hidrogeni əvəz edir. Hidrogeni əvəz edir. Hər iki reaksiyadan hidrogen qazanılır. Bu da düzdür. Çünki axırlarında H2 qazanılır. Yəni ayrılır onlarda reaksiya gedəndə. Hər iki reaksiyadan düzənir. Bu da səhvdir mənim. Ona görə cavabımız 1-2 olur. Doğru. Çünki ikinci reaksiyadan alınan duz deyil. Hətta o gün laboratoriyada mən natrium OH-dan işləyəndə kimsə gəldi, yaxınlaşdı. Tam yadımda deyil kim idi. Mənə dedi ki, müəllim, bu duzdur. Mən də ona dedim ki, yox, bu duz deyil. Bu qələvidir. Sizdən deyildi o. Yadıma gəlmir, o qədər uşaq gəlir gedir ki, unuduram kim nə soruşub. Gözəl. Deməli, 15-dəyik. Buyurun, 15-i izah edək. Mənə saxlamışsınızsa deyin, yəni bilək. Yaxşı mənə saxlamışsınız deyəsən. Götürünmü?
Götürməm. Artıq miqdar su nə deməkdir? Mən o hissəsi çatmıram. Nə qədər oxumuşam ay. Bax məhdudlaşdırıcı reagent videosuna baxmısınız? Məhdudlaşdırıcı reagent. Baxmışam kimi kimi. Yəni onda da bunu təsəvvür edək ki, həll etmişəm kimi kimi. Bu Molla Əsəddin söhbətini eşitmisən də sən? Bir gün Molla oturur, restoranda yemək yiyir. Daha doğrusu oturmur, çöldən oturur, pəncərənin qabağında oturur, orada yeməyini yiyir. Gəlir buna deyirlər ki, bəs şot bu qədər. Deyir, şot niyə bu qədər? Deyir, bəs sən deyir, öz yediyin yeməyə bizim restorana baxmısan, deyir. Dadı dəyişib, ona görə restoranın dad pulunu verməlisən. Nəcə, işləri keçir qazıya. Qazı deyir ki, hə da, bəs molla pulu ödəməlisən, başqa yol yoxdur. Molla da gətirir pulu, kişinin yanında şıqqıldadır, sonra aparır. Deyir, bəs pul, deyir, təsəvvür elə ki, almışsan. İndi, biz bunu təsəvvür eləyərək başlayırıq. Deməli, kalsiyum necə yazır? Kalsiyum, üstə ya nə? H2O. Bəli, məhz, lətfən başa düşmədisə, videoya baxıb sonra gülərsiniz. Kalsiyum, OH, bu da 2. Üstə ya nə? H2. İndi burada nə var? 2 suya gedəcək. Getdi artıq. 8 qram kimdədir? Kalsiyumda. Kalsiyumda. Bəli. Artıq miqdarda su oldu ki, yəni su boldu. Sudan çoxdur, çox, çox. O zaman suya mən heç vaxt dəymirəm. Hidrogen alınır. Yazaq hidrogen. X qram mı deyir? Həcmi deyir, litr. Litr. Düşdük aşağı, düşdük aşağı, gəldik bura, kalsiyum 40-dır, bura yazdım 40 gram, getdim hidrogen də yazdım, 22-14 litr. Bunu yazmamışsa sağa. X də bərabərdir. 4-8. Məlim, biz niyə məlim kalsiyumu qramla yazdıq, hidrogeni öz tərəfini yazmadıq? Bax, sən görünür, yox, sən görünür mənim video dərslərimə baxmırsan, elə bilirsən ki, sən baxanda mənə reyting zat gəlir. Ay, bala, onların hamısını orada izah eləmiş, ya hamısını. O video dərslər var, reset, onun içində bunların hamısı bittə-bittə izah olunur, bir-bir, tək-tək. Demədiyimi ki, yuxarıda nə yazılırsa, aşağıya da onu yazırıq. Yəni, qramın altına qram, litrin altına litr, molun altına mol. Demişdikmi? Baxmayın, baxmayın, baxmayın videolara. Qoy bütün ölkə baxsın, siz baxmayın. Bir də dəftər doldurmuşum, ay mən. Diqqətli olun, diqqətli. Dəftər doldurmayı baş doldur, dəftəri. Getdik. Məlim. Buyur, hə. Sual var, ver. Orada artıq miqdarda suyu dediniz ki, toxunmuruq. Bəs orada niyə artıq miqdarda suyun altına 22,4 litr yazdınız? Suyun altına yazmadım, bax. Hara yazdım suyun altına? Hidrogen altına yazmışam. Suya fikir vermirəm. Bir şey yadınızı saxlayın da, bir reaksiyada bir maddə artıq miqdardadırsa, deməli o var, ona görə narahat olmursunuz. Yaxşı? Sonra onu keçəcək ətraflı. Hə. Buyurun, neçəyə buyurun? 16-ya buyurun, bunu da mənə saxlamışsınız. Röya yazmışsan? Xeyr, məlim, səhv çıxıb. Səhv çıxıb. Başqa fikri olan? Qrafiklər mənlik deyil. İndi sən indidən qrafiklərə mənlik deyil dedinsə, füsada bizim görəcək günlərimiz var ki. Yox, mən öyrənməyə çalışıram. Sadəcə bunlar başa düşür. Oxuya bilməm qrafiklə, onları çətinlik çəkməm. Çalışma, öyrən. Füsada, bu qədər sadə. Neynə? Öyrən. Çalışma, yap. Şey deyir, şeydə deyir deyirsən, hansı şeydə deyir onu, çalışma, yap. Deyirsən, bir kino var idi bu, Star Wars. Star Wars deyir mənim. Yox, Star Wars'da deyir deyirsən, orada o şey var ya, qulağı uzun ustad var ya, o deyirdi deyirsən onu. Çalışıyorum, çalışma, yap. Getdi uşaqlar, hazırdır bura və burada nə var? Burada nə var? Məsələ var və onun həlli var. Neyi veriblər bizə? Oksigen azonun, oksigendən azon alınması. Oksigendən azon hansı təniklə alınır? Kim deyir? O2-sə gəlsin o. Yəni O2-sə gəlsin o bərabərdə O3 və ya 2 dənə O2 çevriləcək. Daha doğrusu 3 dənə O2 çevriləcək nəyə?
İki dənə olacaq. Belə. Bu gözəl. Bunu yazdıq. İndi biz qrafika baxırıq. Oksigen x-dan düşüb x-9-a. Hmm, nə qədər sərf olunub oksigen? 9-9 fərq bərabər 9. Gəl, mən sizə burada çox gizli bir şey öyrədim. Da. Bunu heç kimə öyrətməyin. Ona görə heç kimə də deməyin bunu. Yazaq burayı ilkin. Adam adı deyil, narahat olmayın. Deməli, sərfiyyat. Deməli, sərfiyyat. Burada yazaq ki, nə? Qalıq. Nə deməkdir? Yəni, bunların hər birinin bir ilkin miqdarı var. Bir sərfiyyatları var. Bir dənələri var. Qalıq. Qalıqlar var. Z. Mən görüm, bura şey qoya bilirəm mi? Bu işarə var ya, burada interesting bir işarə. Ay, sağ ol, qoydum bundan. Bunu qoyaq bura. Bunu da qoyaq bura. Bunu da hətta gətirək qoyaq bura. Belə. Və bura da bir dənə qoyaq. Çünki bunlar ayrılmalıdırlar bir-birlərindən. Bir dəqiqə. Üf, vaxt gedirək bunlar da. Sonra siz bunları qatışdırmayın deyə mən bunları ayırmalıyam. Hə. Yəni, indi başa düşdünüz də təxminən niyə bu xəttləri qoyuram. Çünki o, onlar ayrı-ayrı sütunlardadır. Yəni, buna görə bu xəttləri qoyuram. İndi, oksigen üçün ilkin miqdar nə verilmişdi? Baxın, orada görürüm. X. Yazdıq X. Gözəl. Azon üçün ilkin miqdar nədir? Daha doğrusu... A. 0. 0, 0. Azon üçün ilkin miqdar 0. Qrafika fikir verin. 0-dır. Azon üçün ilkin miqdar 0. Gözəl. Dayala. İndi, sərfiyyat olaraq, oksigen sərfiyyat nə qədərdir? 9. 9-dur. Məni doğru. Tarazlığa düşüb nə qədər? Qalıq olaraq. X çıx 9. Gözəl. Bunu çözdük. O zaman keçək bu bir tərəfinə. Ozon üçün vəziyyət nədir? Ozon qalxıb. Sərfiyyatı olmayıb ozonun. Ozonda sərfiyyatı heç nə yazmırıq. Altdan xətt çəkirik. Yəni, yoxdur onun sərfiyyatı. Bunun qalığı isə çıxıb olub nə qədər? A. A. İndi... Ozonun reaksiyadan, ozonun reaksiyasından A-nı tapın deyir. Hə. İndi biz ne edirik? Bak, bu reaksiyanı bir de təzdən buradan götürürük. Götürə bilsəm də indi. Hə, götürdüm. Ctrl-C. Gəlirəm bura. A-nın aşağı tərəfindən reaksiyanı bir de yazıram. Bu dəfə nə üçün yazıram? Bu dəfə hesablayacağım üstündə. İş görəcəm. Ona görə yazdım. Sərfiyyat oksigen üçün nə qədərdir? 9. Oksigen üstünə yazdım 9. Burada nə qədər azon alına bilər? Nə qədər azon alına bilər? X. Bilmirəm. Amma bilirəm ki, qram deyirəm o, yox, moldur. 3 mola alınır nə qədər? 2 mol. Başa düşdünüz, qrafik moldan da axı. Fikir verirsiniz. Belə. Şu, bu cavabı mənə deyin. 6. Şu, süpersiz. 6. X da bərabərdir 6. Buyurun. Məlim, o da bir x molu. Siz oradaki sərfiyyata görə, ozon üçün sərfiyyata görə yazdınız, bilinmiyor. Ozon üçün sərfiyyat deyil, oksigen üçün sərfiyyat. Yuxarı bax. 9-u yoxsa anı? Yox, məlim, anı deyil. Anı, hə. Sərfiyyat deyil o, qalıqdır. Yəni, o alınıb da, o sərf olunmuyor, baxı. Yəni, o gedib dayanıb. Hə, anı. Sərf olunmuyor bu. Sual yoxdur bundan bağlı? Yoxdur mən. Gözəl. O zaman sizi salamlayır 17-ci məsələ. Əlləri qaldıraq. Oo, əllərə bax. Həsən var. Kənan, sən bugün niyə belə pasifsən, ay Kənan? Kənan yorulub. Neysə, buyur Həsən. Həsən, tamam, o zaman mən çata yazım ki, Həsən, sənin səsin gəlir, danış. Bir dəqiqə. Biz səni eşidirik, Həsən, danış. Sə.
Eşitirsiniz. Danışıram ben. Kimyəvi xassələri göstereyim. Kimyəvi xassələr. 1. Suyun buza çevrilməsi, bu deyil. Südün turşuması, bu kimyəvi hadisə bir baş verir. 3'te de hidrogenin yanması, bu da kimyəvi hadisədir. Yanma, turşuma ve çevrilmə kimi hadisələr kimyəvidir. Çevrilmə deyil ama. Çevrilmə fiziki kimi. Güzel. Cavab. D variantı cavab. Əla. Uşaqlar siz mənə eşitirsiniz yəqin ki, hamı da səndə kimi deyil. Ha? Mənim içtirəm. Həlim geldi sesiniz. Geldi mi? Tamam. Əla, süper. Həsən təbriklər, qəşəng izah idi. Və davam edirik uşaqlar. Həsən də bunu izah elədiyinə görə getdik 18-ə. Buyurun, 18-i kim izah edir? Əllər görsəm. Vav, wow, atmışsınız qrupa. 18 yüklədim. Buyur Cemile. Ben açayım bunu. Ben okuyayım. Bir dakika ben bunu ekrana Anladım. getireyim. Yok Cemile atıp artık halini. Buyur Cemile. Biz burada evvelce cedvelde görürük ki maddeler verir bize ve karbonun kütle payını soruşur bizden. Biz burada birinci madde bakarız. Bu maddenin kütlesi 60 gramdır. Şimdi biz burada karbonun kütle payını tapmalıyız. Karbon 100, burada 60 gram 100'e beraberse burada 36 gram karbon var. 36 gram karbon x'e beraberdi. Buradan da x'imiz 60% beraber olur. Yani bu birinci maddede karbonun kütle payı 60%'di. İkinci maddemize bakıyorum. İkinci maddede de onun kütlesi 60 gramdı. 60 gram 100'e beraberse karbonun kütlesi ise 24'e beraberdi. 24x olur. Buradan da x beraber olur 40%. Yani karbonun kütle payı 40% beraberdi. Ben sonra burada x 60% beraber demeliyim. Biz de y'ı da tanımak için melim 60'ı 40'a bölürüm. 1,5. Demeli x beraberdi 1,5 y. Düz mü? Doğru. Çok güzel. Bu meselelerde en büyük problem harda olur? Gelirsiz. Ahırda x, y'in neyi de orada sef ediyorsunuz? Yani ki x beraberdi 1,5 y yoksa y beraberdi 1,5 x. Yaxşı ki burada helal yoktu. Helal olan da durup bakırsınız. Yani hansı olar diye. Aferin. Cemre geçe kurtardı mesela. Buyurun. 19 şifahi bir sualdı. Bizi gözlüyor. Böyle maraqlı bir şey veripler. Kim var? Elleri görmürəm. Yani bu suallar ben de demem. Şu an suallar ben verin. Kalanlar bir video yanacağım. Kenan, Kenan, Kenan. Bir dakika. Yeni bir yüzümüz var. Kenan buyur. Mert 19'da diyor ki x üstü y'nin y karşılığının ayrılma üslubu verilmiştir. Hangi ifadeler doğrudur? X üstü y heterojen karşılığıdır. Hayır müəllim, heterojen değil çünkü distillo üslubu ile ayrılır. İkincisinde x üstü y karşılığı distillo üslubu ile ayrılır. Mən burada da gösterilir. Bu düzdür. 3'te x ve y maddelerinin kaynama temperaturu Tx böyük Ty kimidir? Mən burada da düzdür. Çünkü kaynama temperaturu çoxalan birinci töküdür qaba ve orada da birinci x töküdür. Güzel. Çok olan birinci dökülür deyirsən. Kaynama temperaturu çox olan birinci töküdür. Eminsən? Onu bir dənə fikirləş bence. Ama az olan ilk olarak buharlaşır. Ona göre ilk o gelir. Bəli. Ama çeşitli Hə, az yerlerce. olan, az olan ilk gəlir. Çünki ən azından məntiqlə fikirləş də. Kolbada temperatur çox olar, yoxsa bu qıraqdakı Erlenmeyer kolbasında. Qıraqda az Abi olar da sıfırdan. temperatur. Deməli... Benim sıfırdan başlayayım. Artaya en azına gelip çatıldı. Birinci buharlandı. Daha sonra kızdırdıkta daha çok. Onda ikincisi de buharlanmaya başlıyor. Sen de bizim lap karışmış başımızı lapta karıştırdın. Bir yavaş yavaştan. Demeli odun altında temperatür, daha doğrusu odun üstünde temperatür yüksekti. Bu tarafta temperatür aşağıdı. O zaman kimin kaynama temperatürü yüksekse o hala maye haldadır. Yani odun üstünde. Kimin kaynama temperatürü aşağıdırsa ucu oradan buharlanıp gelip bu tarafta neyin yiyir? Damızıldayır. Bence aydın damıza. Sual yoktu ki. Bundan bağlı. Yoktu. Yoktur mu?
O zaman 20'deyik. 20'ni də yazmışsınız saatin ya da yazmamışsınız da burada baxırıqsa. Buyurun görək. Nübar var. Nübar buyur. Getdim. Yox, mənim deyil. Getdim. Getdim. Mənə saxlamışsa deyin indidən. Yəni başlayayım yazmağa. Yaxşı, mənimdir deyəsən bu. Yazaq. Deməli, hani bizim məsələ həllərimiz burada? Mışqamı da itirmişəm, bulduzunu. Ona görə işkəncə çəkirəm burada əməli başla. Onu flashkart bilib aparıb, uşaqlar elə biliblər ki, o flashkart. Sizin keçən dəfəki məktəbdəki mausdur? Bəli, bəli, özümlə gətirdiyim. Müəllim, onu işlətmək olmur, müəllim. Çox niyə? Tez. Yo, mən öyrəşmişəm də ona. Sevik olanda mən rahat işləyirəm. Nəysə, M-gram arasında reaksiya gedir. Gözəl. İndi deyir ki, niyə M-gram? Nübar indi sual verəcək. Müəllim, niyə ikisi də M-dir? Düzdür mü, Nübar? Yox. Bəli. İkisi də ona görə M-dir ki, biz yuxarı yazaq bunları. M-gram. Və burada yazaq nə? M-gram. İndi aşağı nə yazırıq? Aşağı bunların öz kütlələrini yazırıq. Deyirik ki, 40 gram. Bu isə 32 gram. 32. 32 gram da belə, hə. İndi, siz bunları M-gram götürmək üçün hər ikisini götürməlisiniz. Eyni kütlədə. Eyni kütlədə, doğru. Buna da 40 gram götürməlisiniz. Buna da götürməlisiniz? 40 gram. Doğru mu? Doğru. Alınan kalsiyum sulfidin kükürt arasında reaksiyanın tam getdiyi nəzərə alaq. Hə, heç bir şey. Daha, bizə daha çətin variantını verməyib, bizə asan variantını verib. Orada nə edirik? Deməli, bunu çəkirik yana. Aha. Kalsiyum sulfidin üstünə yazıq x gram. Gram. Getdi bura. Və düşdü aşağı. Burada da yazırıq ki, nə deyə bu? Kalsiyum sulfid verməyiblər. 40-32 neçə eləyir? 72. 72. Bəli. 72 mi? Onda buyurununda tapın siz. X neçə olacaq? Əslində, belə tapmaya da bilərik, başqa bir şey eləyə bilərik, amma sizin də onu tapın. Mənim başqa bir şey maraqlıdır burada. 90 olur mu? 90, gözəl. 90 qram. İndi bunu niyə tapdıq? İndi bunu niyə tapdığımıza gərək. Baxın, bir şey fikir verirsinizsə, bax, belə deyim də, bir tənasubi nətər quraq, bax. Belə deyək də, 40-ın özü M deyilmi? 40 qram uyğundur nəyə? M-ə. Doğru mu? M-ə. Bəs yaxşı, 90 nəyə uyğundur? 90-ı M-lə ifadə edin görüm. A bərabərdir nəyə? A bərabərdir neçə M-ə? Yəni, bunu istəyirəm mən. Yəni, neçə M olacaq A? 2,25 M-ə. Doğru, 2,25 M-ə. Hamı ilə tapır. Yəni, 90 ilə 40-a bölürük. O da bərabər 2,25 olur. Doğru, 2,25 olur. Alınan kalsiyum sulfidin kütləsini də ifadə elədik M-lə. Yəni, tapırıq M-i. Sadəcə o M-i nə ifadə edirik? Daha doğrusu, ədəd tapırıq. Tapırıq tapdığımızı şeyinə ifadə edirik M-lə. Sual var. Var mən. Yuxarıda mən biz reaksiyon yazılır. Niyə üstə... Hər ikisində 40 qram yazmağını bildim ya. Amma 40 qram, niyə 40 qram yazdıq? Niyə 40 qram yazdıq? Gözəl sual. Çünki biz ora 32 qram da yaza bilərdik. Yəni, hər ikisi eyni olmalıdır. Yəni, onların atom kütlələrini götürüb qram kimi işlədə bilərəm. Yəni, kim mən saxlayır ki, demir ki, onu eləmə. Yəni, biziz necədir? Biz limitlərlə yaşayan varlıqlar olaraq, biz həyatda hər şeyi limitlərlə görürük. Reşotkadan görürük, divar içində görürük. Çərçivədə görürük, olmazlarla görürük. Amma azad düşünən insanlar üçün sərhəd zad yoxdur. Vurun, geçsin. Kim sizi saxlayır? Nə bacarsız eləyin də, əsas o da məsələ həll olunsun.
Yəni mən 32-ni də götürə bilərdim, 40-ı da. 32-ni götürsəydim rəqəmlərim qarışırdı. Yəni dolanbac bir şeylər alınacaqdı. Amma 40-ı götürəndə rəqəmlərim asan da olur. Çünki yuxarıdan aşağı baxıram da hər olanda. Mən burada cavabın alındı D variantı. Valla mən D gördüm, D oldu. Cavabı D çıxmırsa deyin baxaq. Mən cavab C çıxıram mənim. 1.8 mi? Alınan kalsiyum sulfidin kütləsini müəyyən edin. M qram arasına gidən reaksiyonu. Valla mən C-dən əminəm axı, yəni D-dən əminəm, bir də baxım həllimə. Bax, deməli M qram kalsiyum, M qram kükürt. Eyni qədər. Kalsiyum sulfidi nə qədər sərf eləyir? Alınan kalsiyum sulfidin kütləsini müəyyən edin. Əslində bir dənə də belə bir yol var. Yəni eyni şey alınacağına ümid edirəm. Əgər başqa şey alınsa baxarıq. 40-32 qoyacaq. Yox, başqa bir şey eləyəcək. Tamam, başqa bir şey. Baxın, burada da ayrı-ayrı tapıb toplamaq var. Bilmiyorum, indi bu başqa nəticə verəcək yoxsa yox. Bir dəqiqə bunu qaytaraq yerinə, bir dəqiqə burada. Bax, burada bəzi şeylər silinəcək. Hə. İndi başqa şeylər nədir? Bax, belə deyək də. İlk öncə ikisini də 40 götürəndə biz belə bir ifadə yaza bilərik də aşağı. Deyərik ki, 40 deməli qram kalsiyum nə qədər şey sərf eləyir? Kükürdü sərf eləyir. 32 qram kükürdü zeynir, sərf edir. Yəni sərf eləyir də belə. O zaman kalsiyumun M olduğundan əminəmsə, necə? Mən qrupa həll etmişəm. Mən o qrupa baxacağam həllə. Tamam, bir dən bunu bitirəyim. Çünki hər hansı bir fikir vardı. İndi mən bunu da tamamlayım. Bəlkə burdan nəsə öyrənəcəyik. Deməli, bir dən bunu M eləyək. Hə. M qram kalsiyum isə özü ilə sərf eləyir nə qədər? A, yenə yazaq buna. A qram kükürt, deməli, sərf edir. Bunu belə yazsaq, burdan A-ya M ilə nə ifadə mənimsədə bilərik? Necə mən? Burada hamıya sual vermişəm. Bunun cavabında A ilə M-i necə əlaqələndirə bilərsiniz? Mən X yazdım, bu arada A yazmalıyam. Nə belə? Mən 40 bölünsün 32 bərabərdir M bölünsün A kimi yazmalıyam. Yəni orada mənə... Mən 11, 18 M çıxır. Onda C var yəni çıxır. Onda düz çıxır. Buradan nə çıxır? 1.8. 1.8 M çıxır. İndi sıxıntı odur ki, bu kalsiyum sulfid deyil axı. Bu S-dir. Məsələ səhvdir onda. İndi cəmlənin də həllinə baxacağım təbii ki, kalsiyum sulfid əslində budur. Ya şərti düz qoymayıblar, ya rəqəmlərin yerini qaçışdırıblar. Yəni burdan 1.8 çıxırsa, indi bax indi mən nəyi demək istəyirəm? İndi dönüb dolaşıb toplanmalıdır da bunlar. 1.8 M. Hə. İndi axıra qədər getdiyi nəzərə alınan kalsiyum sulfidin kütləsini M ilə ifadə edəcəm. Bu zamanda şey olacaq da, yəni M qram kalsiyumun özüdür. M-in də ki siz burada şey eləmirsiniz, düz hesablamırsınız. Bir də mən onu özüm bölüm. Məncə o 1.8-i böyük almışsınız. Bir də baxım özümdə. Məncə o 1.8-i böyük almışsınız. Deməli, M bərabərdir. A bərabərdir. A-nı tapmaq üçün. 32-ni 40-a böləcəm də, düzdür mü? 32 bölünsün 40. Ə, 0.8-dir də. 1.8-i kim deyir ki mənə? Ay, sol. Buradan alınır nə? 0.8-im. İndi... Ay, sağ ol. Bu yoldan önce düz gəlir. İndi kalsiyum S üçün tapanda, kalsiyum S üçün deməli, kalsiyum, yəni hansı ki bu M deməkdir, daha doğrusu M, belə yazaq M, hansı ki bu kalsiyum deməkdir, üstə gələk 0.8 M, hansı ki bu da kim deməkdir, kükürt deməkdir və bu da edəcək məndə nə qədər 1.8, hə, bu cavabdır.
Bu da olacaq nəyə qarşıyım S. İndi məncə siz o birisi məsələdə də yuxarıdakində cavabı səhv demişsiniz mənə. Bir dənə onu da yoxlayım. Əgər A-nı tapmaq istəyirəmsə orada deməli 90-ı 40-a böləcəm. Yəni konkret başqa çarəm yoxdur. 90 böl 40. A, o da doğrudan 225 edir. İndi bu mənə çatmayan odur ki, eyni həldir. Yəni biri məsələyə sağdan yaxınlaşır, biri soldan yaxınlaşır. Niyə bu cavab ala bilir, amma bu cavab ala bilmir? Yəni onun sonra oturub yuxarı mən x cəhətə hesablamışıq. 90 olmalı deyil. O da ola bilər. Bir də onu da istəyirsiniz check-up edək. Bizim əlimizdədir hamısı. Yəni cavabı alırıq və yolda düzdür. Nə baxaq ona. 72-ni düz almışıqmı? 40, 32, 72-dir. Bu düzdür. Deməli, 40-ı vururuq 72-yə. Aldığımız cavabı da bölürük 32-yə. 90 alırıq. 100 alırıq mən. 90 alınır. Hə, orada 90 alınır. O problem deyil. Bir dənə buna da baxaq. Deməli, M-i 72. Aa, səhvi tapdım. Hə, hə, hə. Okey, bizim səhvimizdir. Deməli, səhvimiz nədir? Əslində, x 90 alınmır. X 72 alınır. Deyə bilərsiniz, niyə? Niyə də 72 alınır? Çünki biz bu reaksiyanı kimə görə hesablayırıq? Çünki hesablama kimə görə aparılır? Kalsium üzərindən gedir. İndi üzərindən aparın, görürüm kalsiumu. Hesablamanın kalsiyuma görə aparın. 40-lar ixtisar gedir. X-imiz nə olur? 72. Hə, onda bax burada səhvimiz var da bizim. 72 qram bura qoyanda, bura A qoyanda, A-mız da burada böyük etmalı ki, elə o cavab alınacaq. Bilməmiz. Bir dənə baxım. 72 böl 40, elə mi? Bəli, elə alınır. 1.18. Görürüz mü ya? Bir dənə xırda səhv. 1.18. Sualınız var. Bak, iki yol oldu məsələn üçün. İki dənə həll üsulu var. İkisi də buradadır. Baxa bilərsin. Bəli, mənim. Bir dənə kükürt üçün istəsəm əyləm. Kükürt üçün eləyə bilmirik. Niyə? Çünki kükürt bitir. Yəni, kükürt azdı deyə o sənə istədiyin qədər maddə əmrə gətirə bilmədən bitir. Yəni, az olana görə hesablanmırıq. Bu reaksiyalar nəyə görə hesablayırıq? Çox olanı görə, bəli. Sual var başqa? Bəs mənim orada bir dəqiqə hesabladıq, axı məsələn cavabda 2.25 aldı. Yəni kükürdük üçün hesablamalı olmadı. Yox, bax, mən onu işarələyim də istəyirsən. Biz burada bunlarla hesabladıq. Bax, bunun, bundan və buyla. Belə hesabladıq. Yəni, x da burada qaldı. Aydın da indi. Yox? Bəli. Aydındır məncə. Siz supersiniz və biz gedirik irəli. Buyurun, burada nəyimiz var? 21, 22, 23, 24, 25 var. Kimdir bu həll atan? Neçə üçün atmışsan? Röya, neçə üçün atmışsan bu həlli? 21 üçün. Mənim. 21 üçün, tamam. Onda 21 səndə. Neyse, axıranit. Buyur, 21-i sən izah elə biz. Bir də bir yana qoyaq bunu. 21-də də ki, birləşmədə elementlərin kütlə nisbəti mis bölünsün, kükürt bölünsün, oksigen bərabərdir 2 bölünsün, 1 bölünsün, 2 kimi kütlə nisbətləri verilibdir. Biz də bilirik ki, misin kütləsi 64, kükürdün kütləsi 32, oksigen kütləsi isə 16-dır. Bir dəqiqə. Hə, bir dənə siz izah edin, mən bir dənə telefona cavab verim. Gəlim, yaxşı mı? Siz izah edin bir-birinizə. Buna görə bunları uyğunlaşdırmaq üçün bizdə x-i 1 götürüb, y-i 1 götürüb, z-də 4 götürsək, alınacaq 64 bölünsün 32 bölünsün 64. Həmin nisbət alınır onda da, 2 bölünsün 1 bölünsün 2. Biz əgər x-i 1, y-i 1, z-də 1 götürsək, alınır 1 bölünsün 1 bölünsün 4 bərabər d variant. Thank you.
I'm sorry guys. Başlayayım da telefona cevap verməli olduq. Necə oldu? Yəni izahı başa düşdünüz uşaqlar, yoxsa çətin izah elədir o ya? Yox, mən başa düşdüm. İndi mən burada yenə bizim üsulu xatırladıram. Biz nə edərdik bu məsələdə? Nə edə bilərdik? Bizim deyəndə Rüya da bizimdir. Yəni sadəcə bizim üsul köhnə üsul verir. Hə, nə edə bölürdük? 2 bölü 64, 1 bölü 32, 2 bölü 16. Bəli, onları da kəsir kimi nisbət göstərəcəkdi, xisarlarımız gedəcəkdi, vurub bölüb toplayıb çıxıb, axırda bir nisbətdə biz alacaqdıq. Aydındır? Bəli, bəli. Gözəl. Getdik, irəliyirik, sürətlə irəliyək biraz, çünki... Bəli, hələ yəni atdım. 22 mi? Bəli, məli. Və yatma da, Nübar, bax, görsən Rüya atır təsərləri, sən baxırsan elə. Bax, əlində kitabça vardı, onu mən görmürəm, bax, burada. PDF var da, PDF. Buyur, buyur. Deyim mən. Hə? Deməli, birincisi de XO birləşməsində oksijen kütlə payı 40-dırsa, burada da 16 dənə 16 kütlə olan oksijen var. 40%-imizə 16-dırsa, 60%-imizə X-dir. X-i birincisi 24 alınır. Deməli, X bərabərdir 24. Sonra ikinci de Y-O2 birləşməsində 50% oksijen varsa, 50-yə 32-dir, çünki 16 vuruq 2-yə. Digər qalan 50 isə X-dir. Burada yenə Y bərabərdir 32-yə. Sonra Z-də isə Z2O3-də oksigen kütlə payı 30-dursa, deməli 30%-imizə 48-dir, 70%-imizə isə Z2-dir. Deməli, Z2 buradan alır 112, burada 2 dənə Z olduğu üçün bizə 1 Z lazımdır. Ona görə də Z bərabərdir 112 bölünsün 2 bərabərdir 56. Burada deyir ki, artma ardıcılığı ən kiçik X-dir, ortada olan Y-dir. Z-də ən böyük olandır, yəni X, Y, Z, yəni B variantı. Super. Mənə aydındır. Sizə aydındır mı? Bəli. Bəli. Aydın olmayanlar videoya baxarlar. Hal-hazırda biz videomuzun ortalarındayıq. Sonlarına doğru. Belə. 23-cü sualı şifahi və ya yazılı şəkildə izah etmək istəyənlərdən xahiş olunur, əl qaldırsınlar. Buyurun, var mı? Rüya, sən istirahat elə, yoruldun. Biraz uşaqlar baxsınlar, görək bunu inirlər. Kali müsbətin neçə şey var, elektronu var? 1. Nə? 18. 18. Çünki birini itirib da, müsbət 1-dirsə. Müsbət 1-dirsə, birini itirib, olub 18. Kükürdün neçə elektronu var? 18. O da bəli. O da çünki 16-dır, ikisini qəbul edib 18 olub. Və proton sayı bərabərdir mi? Xeyr, mən. Xeyr, elektron sayı bərabərdir mi? Mən bir daha elektron sayıları bərabərdir. Bərabərdir. Yüklər də bərabər deyil. Heç biri müsbət 1-dir, biri mənfi 2-dir. Doğru, cavab tapdıq. Sual yoxdur? Xeyr, mən bəli, B oldu. 24 və 25. Baxın, ikisini də ekrana verirəm ki, daha indi deməyin ki, biz görməliyik, eləməliyik. 24-ü kim izah edir? Çox qısa, rahat bir sualdır. Mən 25-i istəyirəm, məlum. Tamam, 25 səndə sifariş qəbul olundu. 25 rezervid artıq. Rezerv olunub. 24-də kim var orada? Aha, Cəmilə, buyur. Burada bizə x qazı verilib, mənim sonra havaya görə nisbi sıxlığı verilib. Mənim, biz bilirik ki, havanın sıxlığı mənim 29-dur. Burada biz 29-u vururuq 2-yə, alınır 58. Burada, deməli, onun bir molunun kütləsi 58 qramdır. Sıfır zamandakı molunun kütləsi isə mənim biz 58-i böləcək 5-ə. O da bərabər olur, 11.6. Möhtəşəm. Bəli, bu da gözəl izah oldu. Super. Və 25-ci sualda son sual Nübar neydi? Nübar, buyur. Altın mənim ibarətdir nüvə və elektronlardan. Hələsi ki, nüvə atom mərkəzi daxilində yerləşir. Elektronların ətrafında fırlanır. Nüvənin içərisində isə proton və neytronlar olur. Buna görə də cavabımız A variantı. Bəli. Halbuki bu videola, bu sxem
Mənim videolarımın birincisində var idi. Yəni ki, mənim atomun tərkibində var idi. Bəli, atomun tərkibində var idi. İndiyə qədər yadınızda. Supersiz. Afərin, özünüzü qəşəng alqışlayın. Yəni siz bugün bizi neylədiniz? Siz bugün RFM-in, yəni Respublika Fənn Müsabiqəsinin ikinci turunun, halbuki ikinci tur çətin sayılır, bütün suallarını olmasa da o görüntü hissəsini mənə həll elətdirdiniz. Bir dənə baxın, bunu mənə həll elətdirdiniz. Bunu mənə həll elətdirdiniz. 2 oldu, 3, 4, 4, 4, 4 olub da yəni. 5, bəli. 5-ini mənə həll elət, bir də 6 da var, yox, 5 yoxdur. 5 yoxan, mən 4. 5 yox olub, 5-ini mən həll eləmişəm. 1, 2, 3, 4, bu da 5. Bunlar deyil mi? Tamam. Bəli. Elədim, əməl. 5-ini mənə həll elətdirmək şərti ilə qalan 20 sualı komanda olaraq 7-iz bitirdiniz. Təbrik edirəm. Özünüzü qəşəyə alqışlayırsınız. Bir dən qoy, sizin çatı bura gətirin, qoy alqışlarınız videoya da düşsün. Buyurun, buyurun, özünüzü bir qəşəyə alqışlayın. Alqış tapamışsın, hə? Bir də mən tapım. Hayda, bu Raysantdir. Bir də görün, burada reaksiyonu olmalıdır. Hə, bir də burada. Gör, smiley. Burada bir dənə belə, belə şeylər var. Belə şeylər də var. Görünür yoxsa görünmür? Görünür mən. Görünür, hə. Nə bilim, yəni belə şeylər var. Özünüzü alqışlaya bilərsiniz. Belə. Təbrik edirəm hamınızı. Yəni, artıq mən yorulduğunuzu düşünürəm. Çünki olimpiyada suallarını həll elədiniz. Gəlin, ev tapşırığımızı verək. Bağlayaq. Bir də mən zapsi burada söndürəcəm. Çünki qalanı bizə lazım deyil çəkilməyi. Deməli, stop recording.